oruç sizə vacib edildi ki, bəlkə təqvallardan olasınız. Yəni, bitişəsiz Allaha, Allah üçün yaşayasınız, bəzənəsiniz, keyf eləyəsiniz. Hamınızın bayramını təbrik edirəm. Allah bu günü bütün oruç tutanlara, ibadət edənlərə, bütün dünya müsəlmanlarına, Azərbaycan xalqına mübarək eləsin. Mən indi xutbə oxuduqdan sonra kim ki namaz qıla bilməyib, inşallah ikinci namaz qılınacaq, o namazda iştirak edə bilərlər. Namazda iştirak edənlər isə, həm edənlər, həm etməyənlər də xutbəni dinləsələr yaxşı olar. Çünki bayram namazının həm də xutbələri var. Biz bir xutbəsini inşallah bugün həmişə olduğu kimi oxuyuruq. Mübarək Ramazan ayının gündəlik dualarında belə bir cümlə var. Deyirik ki, Allahümme ğayyir su'a halina bi husni halik. Deyirik ki, ilahi, bizim pis halımızı öz gözəl halınla gözəlləşdir, dəyişdir. Allahdan bu ayda özümüz üçün mənəvi hal istəyirik, gözəl bir hal istəyirik. İnsanın mənəvi halı onun mənəviyyatının güzgüsüdür. Onun imanının güzgüsüdür. İman ancaq ahirətdə insana fayda vermir. İmanın ilk faydası dünyadadır. Dünyada insanın halına təsir göstərməyən imanın ahirətdə insanı xoşbəxtliyə qovuşdurmağa gücü çatmaz. Bu bir ayı məsciddə söhbət elədi hər gün. İştirak edənlər bilir ki, şadlıq, sevinç, mənəvi ləzzət haqqında danışdıq. Və qeyd elədi ki, dinin insanda yaratmaq istədiyi hal sevinç halıdır. Möminlərin tərifində möminlərin əmiri Əli ibn Əbi Talib əleyhissalam buyurur. Buyurur ki, daimən nişatı, möminin sevinci daimidir. Həmişə sevinç halındadır, həmişə şad haldadır. İmanın göstəricisi budur. Hardan bilə bilərik insanın iman səviyyəsi nə qədərdir? Nə qədər sevinclidir, nə qədər şaddır, nə qədər yaşayışından ləzzət alır, bir o qədər imanı yüksəkdir. İman özünü şadlıqda biruzə verir, ləzzətdə biruzə verir, ləzzətdə göstərir. Kaş bir cihaz olardı, insanların halını ölçmək mümkün olardı. Onda biz görərdik ki, heç də hər bir qəhqəhəli gülüş sevinc göstəricisi deyil. Heç də hər bir sükut qəm göstəricisi deyil. Heç də hər gülən insan, qəhqəhə ilə şad olan, şad kimi görünən insanın qəlbi şad deyil, qəlbi sevincli deyil. Heç də qəmli görsənən hər bir insanın ürəyi qəmli deyil. Əli əleyhissalam buyurur ki, möminin sifətləri haqqında buyurur ki, Lə yəğummuhu sumtu. Buyurur ki, sükutu onu qəmləndirməz. Şadlığı, sevinci təkcə qəhqəhə deyil. Sükut halındadırsa, sakit dayanıbsa, bu o demək deyil ki, o qəmlidir, kədərlidir. Sükut halındadırsa, nə haqdasa düşünür. Təfəkkür edir və bu təfəkkür də insanda sevinç hissi yaradır, şadlıq hissi yaradır. Bayram günü idi, İmam Həsən əleyhissalam yolla gedirdi, gördü bir dəstə insan bihudə söhbətlər eləyir, mənasız sözlər danışır və gülürlər. İmam Həsən əleyhissalam buyurdu ki, Allah bu ayı fitr bayramı günü idi. Buyurdu, Allah bu ayı yarış qərar verib. Bu ayda insanlar bir-biri ilə bir ay yarışdılar. Bu ayda Allah rizayətini qazanmaq üçün bu yarışın mükafatı Allah razılığı idi. Bir dəstə bu yarışda önə çıxdı, qabağa çıxdı və axirət saadəti qazandı. Bir dəstə də geri qalıb bədbəxt oldu. Yaxşıların önə çıxdığı, pislərin bədbəxt olduğu bir gündə boş-boş gülüb danışanlara təəccüb edirəm. İmam Həsən əleyhissalam
sevincin kökünü göstərir, meyarını göstərir ki, sevincin qaynağı nədir? Ötəri sevinç dinin arzuladığı sevinç deyil. O sevinç ki, 5-10 dəqiqəli idi, 10-15 dəqiqəli idi, bu dinin insanda yaratmaq istədiyi sevinç deyil. Daimi sevinç. Daimi sevinç üçündə gərək elə bir sevinç mənbəyi tapasan ki, o özü tükənməsin ki, o tükənəndə sən də qəmlənəcəksən. Ötəri şeylərə görə sevinən insan o sevindiyi şeylərin sonu çatanda mütləq qəmlənməlidir. Ona görə deyir, elə şeylərə könül bağla, əla biz zikrillah tətməinül qulub, qəlblər Allahı yad etməklə aram olur. Allah sonsuzdur, bitib tükənməzdir. Allaha bağlanan qəlblər də hər an Allahdan sevinç payı alırlar, Allahdan şadlıq payı alırlar. Bu neçə ayda mənə bu sual ünvanlandı, buna toxunub sözümü bitirirəm. Uzun uzadı danışmaq vaxtı deyil, insanlar da deyəsən namazı gözləyənlər var. Deyirlər ki, sən deyirsən insan həmişə şad olmalıdır. Bəs, axı insanlara nigarançılıq da xastır. Bəs həyatın problemləri var. Necə ola bilər ki, insan həmişə şad olsun? Biz demədik ki, insanın şad olması üçün gərək onun problemləri, çətinlikləri olmasın. Baxır, insan problemi nədə görür, çətinliyi nədə görür? Halı yaxşı olan, şad olan insan, onun özünün narahatçılıqları var. Amma bu narahatçılıqlar ona acılıq gətirməz. Bu narahatçılıqlar da sevinclə qarışıqdır. Misal üçün, bugünün halından danışmaq istəyirəm. Bugün biz bir ay oruç tutmuşuq, hamımız Allahın izni ilə bağışlanmışıq, anadan doğulan uşaq kimi günahdan təmizik. Buna heç kəsin şübhəsi olmasın. Allahın rəhməti buna kifayətdir ki, bu ay bütün ibadət eləyənləri bağışlasın. Bugünün sevinci budur ki, mən bir ay Allahın şəhərində yaşadım, Allahın ziyafətində yaşadım. Allah məni bu maddi dünyadan qopardı, başqa aləmə apardı. Mən hiss elədim ki, mən insanam, adamam, insanlığım, orada hiss olunur ki, mən özümə yox deyə bildim. Mən bütün varlıq aləmindən bu bir ayda ayrıldım, özümü insan kimi hiss elədim, azadlığımı əldə elədim. Bu nemət Allah tərəfindən bizə verilib. İndi bugünün qəmi nədir? Bugünün qəmi nədən ibarətdir? Allahın bu qədər mənə verdiyi nemətlərin təşəkkürünü necə edəcəm? Necə minnətdarlıq edəcəm Allaha? Bu da qəmdir. Bu qəmdə zərrə qədər acılıq var, yoxdur. Sənə məhəbbət göstərirlər, sonsuz məhəbbət, sevgi. Sən məhəbbətə qərq olursan, sonra da səndə nigarançılıq yaranır ki, bu məhəbbətin cavabını necə verəcəm? Bu qəm acı qəm deyil. Bu adamın halını xarab eləyən qəm deyil. Bu nigarançılıq özü də sevinc gətirir qəlbə. Həzrəti Ələl-Əsəlama Peyğəmbər müjdə vermişdi ki, sən cənnətlə cəhənnəmi bölənsən, qəsimul cənnəti və nar. Deyərsən ki, adamın da nigarancılığı nədən olar? Da bir adam cənnətini alıb heçə, cənnət onun əli ilə, Allah onun ixtiyarında buraxıb cənnəti. Bu adamın qəmi nə olar? Bu adamın qəmi bilirsiniz nə idi? Deyirdi, Allahım mənə sonsuz bu lütfünə necə cavab verəcəm? Necə minnətdarlıq eləyəcəm? Belə elədikcə insan təvazökarlığı artır, Allah qarşısında əriyir, yoxa çıxır Allahın qarşısında. Allahla bütövləşir və bu hal insanda sevinç hissi yaradır. İmam Səccad əleyhissalam deyir, mən bağışlanmaq istəyirəm səndən, tövbə eləyirəm. Birdən sən məni bağışlasan, ondan sonranı fikirləşəcəm ki, xəcalətindən necə çıxım? Bağışlamamağın bir dərd, bağışlamağın bir dərd. Mən günah eləyəcəm, sən bağışlayacaqsan, bəli bildim, mən oddan azad elədim. Amma bunun da özünün yaransılığı var ki, axı nə qədər minnət qoyursan boynuma, nə qədər məni xəzalət deyirsən. Bizim mənəvi halımız, bizim mənəviyyatımızın güzgüsüdür. Bugündən sonra Ramazan ayı bitib, bugündən sonra bizim əsas işimiz, bu ayın bizə bəxş elədiyi bu gözəl mənəvi halı qorumaqdır, saxlamaqdır. Bu hal şükrediləsi haldır. Bu hala görə insan gərək təşəkkür hissi ilə dolub daşsın. Doğrudan da
Dua edirik o insanlar ki bu ayda oruç tuta bilmedi, oruç tutmadı ve bu lezzetlerden mahrum oldular. Doğrudan da bunu indi hamı təsdiq edər oruç tutanlar ki, orucun elə bir halı, elə bir ləzzəti var ki, dünyada heç nədə onu tapa bilmirsən. Get dünyanı gəz, dolan, bu fitrətlə həmahəng olan bir sevincdir. Bu sevincin dünyada bənzəri yoxdur. Bu sevinci insana heç bir musiqi verə bilmir, bu sevinci heç bir məclis verə bilmir. Bu sevinç qəlbin sevincidir, bu musiqi ruhun musiqisidir. O ruh ki, əlavə yükdən azad olub. Öz həqiqətinə qayıdıb.